İnnanel mu'minunellzedina izadukirallahu <Sessizlik> wajalat qunubuhum Sual elki men her defa destamal aliram adi vaxtlar olsa da men bidət etmiş sayılıram sadəcə niyyətim destamazlı olaraq gəzməkdir və mənə elə gəlir ki mən bidət edirəm bu vəsvəsə ola bilərmi yoxsa nə Bəli, vəsfəsədir. Əksinə insan hər dəfə dəstəmaz alması yaxşı haldır. Hər dəfə dəstəmaz alması, çünki peyğəmbərimiz sallallahu alayhi və səlləm hətta dəstəmazlı olduğu halda belə dəstəmaz alardı. Dəstəmaz alardı. Bir dəfə olur ki, peyğəmbərimiz sallallahu alayhi və səlləm Məkkənin fətində bir dəstəmazla beş namaz qılır və onda Umar rədiyallahu anh soruşur bu barədə və deyir ki sən heç va etmədiyin bir şey etdin və onda deyir ki amdan sanaatu ya umar ey umar mən qəsdən etdim. Yəni bu bunu da bununla da bildirdim ki insan bir dəstəmazla beş namazı da qıla bilər. Dəstəmaz pozulmadan dəstəmazı qorunarsa beş namazı da qıla bilir. Amma digər vaxtlarda isə peyğəmbər sallallahu əleyhi və səlləm həmişə hər namaz üçün dəstəmaz alarmış. Bu da bidət yox, əksinə müstəhəb bir əməl sayılır.